Yeçevir Dövlət Universiteti Humanitar Fənlər Kafedrasının müəllimi Səadət Ağakişiyeva. Fənimiz Azərbaycan dili və nitq mədəniyyətidir. Bu fən mühəndisi fakültəsi çoxuşlanan malların texnologiyası mühəndisliyinin birinci kursunda tədris edilir. Bugünkü mövzumuz natiqlik sənətinin növləri adlanır. Mövzumuz bir neçə plandan ibarətdir. Birinci, ictimai siyasi nitq, diplomatik natiqlik, hərbi natiqlik, məhkəmə natiqliyi, akademik natiqlik, ictimai məişət natiqliyi, ekran nitqi, natiqlik sənətinin digər növləri haqqında qısa məlumatdan ibarətdir. Başlayaq birinci planla. İctimai siyasi nitq. Biz gündəlik həyatımızda, istər televiziyada, istər radioda, istər kütlə qarşısında xalqın ictimai siyasi həyatı ilə bağlı müxtəlif nitqlərlə rastlaşırıq. Bu nitqlər öz məzmununa, formasına və dilinə görə sadəliyi ilə seçilir. Daha çox xalqın taleyüklü məsələləri ilə, ölkə daxilində baş verən kütləvi hadisələrlə, ictimai siyasi hadisələrlə bağlı olur. İctimai siyasi nitqin ən gözəl nümunəsinə biz Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin nitqində rast gəlmişik. O daim xalqının taleyi ilə maraqlanmış, müxtəlif hadisələrlə bağlı xalq qarşısında, kütlə qarşısında çıxışlar etmişdir. Daim bayram təbriklərini biz xalqa müraciətlərini ictimai siyasi nitqə aid edə bilərik. Xalqımızın bu günlərdə yaşadığı çətin günlər zamanı xalq qarşısında çıxışı xalqı birliyə və bir-birini qorumağa çağırması ictimai siyasi nitqin ən gözəl nümunəsidir. Diplomatik natiqlik. Digər planımız budur. Diplomatik natiqlik də öz məzmununa görə ictimai siyasi natiqliyə bənziyir. Biz diplomatik natiqliyə dövlət başçısı və Xarici İşlər Nazirliyinin BMT-dəki çıxışlarını, mətbuat konferanslarında siyasi məsələlərlə bağlı çıxış və diplomatik müsahibələri daxil edə bilərik. Yəni, ictimai siyasi nitqlə diplomatik natiqlik dedik bir qədər fərqlənmir, lakin bunların fərqi nədən ibarətdir? İctimai siyasi natiqlik daha çox xalqın daxili məsələləri ilə bağlı olduğu halda, diplomatik natiqlik isə Azərbaycan xalqının beynəlxalq arenada tanıdılması, onun necə nümayiş etdirilməsi ilə bağlıdır. Yəni, İctimai siyasi natiqlikdə prezident və yaxud da başqa səlahiyyətli şəxslər xalq qarşısında çıxış edirsə, diplomatik natiqlikdə isə artıq bir xalqı digər dövlətlər qarşısında təmsil edirlər. Keçək digər plana. Hərbi natiqlik. Hərbi natiqlik də adından göründüyü kimi daha çox hərbi sahə ilə bağlıdır. Bura nələr daxildir? Həqiqi hərbi xidmətə çağırılmış gəncləri, əsgərləri ruhlandırmaq, müqəddəs ana vətənimizi qorumaq, xalqımızın firavan həyatını, təhlükəsiz yaşamasını təmin etmək üçün hərbi komissarının, müdafiə nazirinin çağırış nitqi. Bu, ən əsas vacib amillərdən biridir ki, hər kəsdə vətəni qorumağa ruh yüksəkliyi yaradılsın, vətəni sevməyə çağırsın. Digərləri isə əsgərlərin hərbi andıdır ki, bu andda da hər bir gəncimizin vətən qarşısında olan borcunu yerinə yetirir və vətəni daim göz bəbəyi kimi qorumağa and içir. Hərbi nizamnamənin şərhi hər bir dövlətdə olduğu kimi Azərbaycan Respublikasının da hərbi nizamnaməsi var və bu hərbi nizamnamənin əsgərlər qarşısında, xalq qarşısında şərh edilməsi hərbi natiqliyə aiddir. Komandirlərin hərbçilər qarşısında çıxışı. Hərbi natiqlik də öz dilinə, məzmununa görə pafosu ilə seçilməli, onu dinləyən hər kəsi vətəni qorumağa, vətəni sevməyə ruhlandırmalıdır. Digər natiqliyimiz məhkəmə natiqliyidir. Məhkəmə natiqliyi digər natiqlik növlərindən daha qədimdir. Onun öz dili və sistemləri fərqlidir. Daha çox məhkəmə natiqliyində elmi və rəsmi üslubdan istifadə olunur. Yəni, elmi terminlərdən, hüquqi kateqoriyalardan və standart formulaları var ki, məhkəmə natiqliyində işlədilir. Lakin vaxt olduqca, zaman tələbi olduqda və yaxud da zərurət yarandıqda digər üslublardan da istifadə edə bilərik. Bunlar hansıdır? Publisistik üslubdur ki, yəni biz
xalqa, kütləyə ictimai siyasi məlumat vermək lazım olduqda, təbliğat və təşviqat məqsədi ilə istifadə edə bilərik və yaxud da məhkəmədə çıxış edən şəxs öz nitqinin təsir gücünü artırmaq üçün bədii üslubdan istifadə edirlər. Bu bədii üslubdan istifadə daha çox antik dövrlərdə geniş şəkildə yayılmışdı ki, müttəhim öz günahsızlığını sübut etmək üçün pafoslu nitqdən istifadə etməli idi. Məhkəmə natiqliyinin nitqləri bölünür. Yəni, bir neçə növü var. Prokuror nitqi, vəkil nitqi, müttəhim nitqi, şahid nitqi, hakim nitqi, xalq iclasçılarının nitqi bura daxildir. Və öz quruluşuna görə də iki qrupa bölünür, ittiham edici nitq və müdafiə edici nitq. Müdafiə edici, ittiham edici nitqə prokuror və məhkəmənin nitqi daxildir. Müdafiə edici nitqə isə vəkil və müttəhimin nitqini aid edə bilərik. Əvvəl də qeyd etdiyimiz kimi, məhkəmə natiqliyinin tarixi qədimdir. O, ilk dəfə Afinada yaranmışdı. Biz bilirik ki, Afina natiqlik məktəbinin yaranmasında, formalaşmasında Solon qanunlarının çox böyük əhəmiyyəti var idi. Əgər yadınızdadırsa, Solon Afinada məhkəmədə hakimlər yox idi, yəni vəkillər fəaliyyət göstərmirdi. Müttəhimlər özlərini müdafiə etmək üçün 501 nəfərdən ibarət münsiflərin qarşısında çıxış etməli idi və öz günahsız olduqlarını sübuta yetirməli idilər. Və bunun üçün də həmin məhbuslarla loqoqraflar məşğul olurdu ki, bunlardan ən məşhurları da Demosfen olmuşdu Afinada. Afina natiqlik məktəbindən sonra Romada da məhkəmə natiqliyi inkişaf etmişdi. Xüsusən də bu sahədə Siseronun rolu danılmazdır ki, onun natiqlik traktatı bu gün də məhkəmə natiqliyi sahəsində dərslik kimi istifadə edilməkdə idi. Avropa və Rusiyada isə 19-cu əsrdən başlayaraq məhkəmə natiqliyi inkişaf etməyə başladı. Azərbaycanda da məhkəmə natiqliyinin tarixi qədimdir. Azərbaycanın tanınmış vəkili, adlı sanlı müşavirlərindən olmuş İman İmanov məhkəmə natiqliyində məhkəmə nitqinin daha uğurlu alınması üçün bir sıra amillərin vacib olduğunu qeyd edirdi. Bu amillər hansılardır? Natiq nitqinin predmetini yaxşı bilməli, yəni o danışacağı mövzunun söyləyəcəyi nitqin onu hansı müsbət və mənfi təsirlər gətirəcəyini əvvəlcədən düşünməlidir. Sonra natiq ana dilinin zənginliklərindən, ifadə vasitələrindən istifadə etməyi bacarmalıdır. Bu da yenə nitqin təsir gücünü artırmaq üçündür və yalan danışmamalıdır. Hər nə olur olsun, yalan danışmaq deyil, çünki yalan danışdıqda sonradan özünü dolaşıqlığa salır və həm özünü, həm də qarşısındakı insanları aldatmış olur və heç bir nəticə əldə eləyə bilmir. Akademik natiqlik. Akademik natiqlik adından göründüyü kimi, akademiya və elm müəssisələri sistemində, beynəlxalq konfrans, simpozium, trening və s. də edilən məruzələr və çıxışlardır və yaxud da verilən hər hansı elmi məlumatlar akademik natiqliyə aid edilə bilər. Bu, elm adamlarının, alimlərin, yüksək hazırlıqlı ziyalıların, müəllimlərin elmi praktik konfranslarda, ali məktəb auditoriyalarında, radio və televiziya verilişlərində verdikləri, yəni çıxış etdikləri nitqlərdir ki, akademik natiqlik öz dilinin elmiliyi ilə seçilməlidir. Burada müəyyən məntiqlik, ardıcıllıq, rabitəlilik özünü gözləməlidir. Həmçinin söyləniləcək fikirlər sübuta yetirilməli, dəlillərə əsaslanmalıdır. Həm nitqdə ümumiləşdirmələr və nəticələr dəqiq şəkildə aparılmalıdır. Digər natiqlik növümüz isə ictimai məişət natiqliyidir. Bu məişət natiqliyi əvvəl sadaladığımız natiqliklərdən tamamilə fərqlənir. Əvvəl sadaladığımız hər bir natiqlik dili, elmiliyi və rəsmiliyi ilə seçilirdisə, ictimai məişət natiqliyi biraz sərbəst natiqlikdir. Daha çox xalqın ictimai məişəti həyatı ilə bağlıdır və bunlar da özləri müxtəlif formalarda olur. Həm yubileylər, əyləncələr, toylar məqsədi ilə təşkil edilən məclislərdə söylənilən nitqlər, həm də hüzün mərasimləri ilə bağlı söylənilən nitqləri ictimai məişət natiqliyinə aid edə bilərik. Və
Yubileylərlə bağlı keçirilən tədbirlərin özləri də iki qrupa bölünür. Birinci rəsmi tədbirlər və digəri qeyri-rəsmi. Rəsmi dövlət tərəfindən müəyyən edilmiş, hər hansısa bir ictimai xadim, tanınmış bir şəxsiyyətin yaradıcılığının qeyd edilməsi ilə bağlı tədbir keçirilir və bu tədbirdə hər kəs həmin şəxslə bağlı xoş xatirələrini yad edir, çıxışlar edir və bu çıxışlarda təkrarlara yol verilmir. Digəri isə xalqın özünün öz şad günləri ilə bağlı keçirdiyi tədbirlərdə olan çıxışlardır ki, bu qeyri-rəsmi tədbirlərə aid edilə bilər. Hüzn mərasimləri ilə bağlı olan tədbirlər də rəsmi və qeyri-rəsmi ola bilər. Biz bilirik ki, Azərbaycanın həyatında bir sıra tanınmış şəxslər vəfat etmişdir və bu həmin şəxslərlə vida mərasimləri təşkil edilir. Eynən də bu vida mərasimlərində bura toplaşan şəxslərdən onun ən yaxınları, dostları vəfat edən şəxslə bağlı öz fikirlərini bölüşürlər. Digər bizim nitqimiz ekran nitqidir. Ekran nitqi bir neçə üslubu özündə birləşdirir. Həm yazılı, həm şifahi formada ola bilər. Bu ekran nitqinə telenitq də deyilir. Ekran nitqi daha çox məsuliyyətin tələb olunduğu bir nitqdir. Hər kəsin gözləməli olduğu normalar var. Bəzən buna əməl edilmir. Bizim bu günümüzdə dilimizin normaları pozulur, lakin ekran nitqində əsas tələb ondan ibarətdir ki, Azərbaycan dilinin normaları, fonetik, leksik və qrammatik normalar gözlənilsin, üslublara fikir verilsin. Çünki ekran nitqi elə bir nitqdir ki, onu ölkənin ən ziyalı təbəqəsindən tutmuş, ən adi şəxsi insanına qədər baxır və nümunə götürür. Sonuncu planımız natiqlik sənətinin digər sahələri adlanır. Bu sahələr çox geniş yayılmamış sahələrdir. Dini natiqliyə biz daha çox dini tədbirlərdə söylənilən nitqləri aid edə bilərik. Hər hansısa bir ilahilər, Qurandan oxunan parçalar dini natiqliyə aiddir. Bədii natiqlik daha çox bədii qiraət gecələrində söylənilən çıxışlardır. Bu çıxışlar özlərinin bədiliyi, obrazlığı, emosionallığına görə fərqlənir. Səhnə natiqliyi və efir natiqliyini də qeyd etmək ola bilər. Bu daha çox televiziyada aparıcıların çıxışlarıdır ki, və yaxud da hər hansısa bir teatr açılışında söylənilən nitqlər səhnə natiqliyinə aid edilə bilər. İnzibati idarə natiqliyi iş adamlarının, şirkət müəssisə rəhbərlərinin, vəzifə sahiblərinin idarə və müəssisənin gələcək perspektivləri barədə müvafiq nitqlər, hesabat çıxışları və s. ola bilər. İşgüzar natiqliyə biznes fəaliyyəti ilə məşğul olan insanların, menecerlərin apardıqları danışıqlar, iqtisadi sahələrə aid işlər haqqında qurulan nitqlər aid edilə bilər. Mövzumuz bu qədərdir. Ədəbiyyat siyahısı sonda verilir sizə uşaqlar. İstənilən tələbə əlavə məlumat əldə etmək üçün verdiyimiz ədəbiyyat siyahısının hər birindən istifadə edə bilərlər. Dinlədiyinizə görə təşəkkür edirəm. İnşallah görüşərik canlı şəkildə də sizlə. Özünüzə yaxşı baxın, özünüzü qoruyun. Sağ olun.